Əziz həyat yoldaşı bir kənə axtarırdı. Düzdür? Oğlum, mikrofonu əlindədir, danışmalısan. Bəli. Deməli, bir kənə axtarırdı. Bikə durduğu yerdə evdən qaçmışdı. Mən yatmışdım, ayıldım, gördüm ki, yoxdur. Elə bir şey deyə vurmamışdım da onu. Biraz bəzi şeylə əsəbləşmişdim. Nəyə əsəbləşmişdin? Atam tərəfə. Hə? Atam tərəfə. Atan tərəf? Bəli, bəli. Atan gildə sizlə yaşayır? Xeyr, xeyr. Bəs niyə atana görə? Elə bir şey, o vaxtı mənə atıb gedmişdi, indi son nəfəslərinə görə, son nəfəsində indi gəlib mənə şey edir. Ona görə əsəbləşdim. Bir dəqiqə. Son nəfəsində nə edir? Yəni, məni arzulayır ki, yəni ki, atan əmanət... Atan sən arzulayır ki, gəl. Gəl, yəni ki, əmanət edirəm, olsa oğlumuz adını. Mən atan onu... sənə baxmayıb, amma xeyir. Digər uşaqlar əmanət edir, hə, sənə? Və səni çağırdı ki, gəl, mikrofonu oynatma və mikrofona danış. Bəli. Və sən, bikə buna mani olur? Xeyr. Mani olmadı. Bəs niyə, dədənə görə bükiyə niyə əsəbləşmişsin? Şəhə əsəbləşmədim, biraz danışdım, danışdım. Elə kişilər elədir də. Xayiş edirəm, Zülfiyyə xanım. Ona qarşı heç nə deməmişəm. Biraz danışdım, danışdım, sonra heç bir şey. Yox, Bəli. Sən kimə əsəbləşmişdin? Dədənə. Bəli. Dədənə əsəbləşmisənsə bükiyə niyə qaçır? Bükiyə, dədən qaçsın da bükiyə niyə qaçıb evdən? Neynədin ki, bükiyə qaçdın? Heç, əlim də dəymə bunu. Bükiyəni tapmışıq. Gəl bura, bükiyə. Gəl, gəl, bir əli toxunmuyor. Buyur Bikə, studiyaya. Ay Bikə, ya can ay Bikə. Yazıq Bikə. Gəl. Mikrofonu aç. Bu da sənin axtardığın Bikə. Sağ olsun. İndi nə istəyirsən? Hara gedmişdi, o bilməliydim. Axtarırdım, tapa bilmirdim, eləyə bilmirdim. Valideynlərinə zəng eləyirdim, açmırdılar. Yəni ki... Yaşamaq istəmirəm. Yaşamaq istəmirsən. Xatırlamalarda yəqin ki, baxa bilərsiniz də. Bu sözü dedim ki, yoldaşım həbs olunub, həbsdən çıxandan sonra, yəni... gəlsin bir yerdə, yəni... Böyle həbsdə də özün yaşayarım. Gedib sözünü tutmuşsan, Bəli. Gedib qarşılamısan, yani, bərabər də yaşamışsınız. Yəni, həbsdə olduğu zaman. Tək buraxmamışam. Dəstək olmuşam, yəni, tək buraxmamışam bu insanı. Amma çıxandan sonra qeyri başqa cür insan oldu. Başqa insanı indi. Xeyr, xoş gəlir. Onsuz da elə idi, əvvəl də belə idi. Yəni, bir insan, bir insan. Deyir, ha, uşaqlarım yanımda olsun, ailəm yanımda olsun. O insan işləməyəndən sonra əlinə 5 manat, 3 manat düşəndə içiyə verib, alqaşlıq eləyib, gəlin məni evin içində təhqir eləyəndən sonra deyir, ha, sonuncu dəfə atamın yanına getmişdim, gəlin. İçib gələndən sonra o mənə 100 dənə söz dedi. Nə layiq, nə layiq sözlər dedi, mən ona görə evdən çıxası oldum. Yaxşı, bir dənə söz deyəm. Mən o insandan qətlə yaşamaram. Yox, neçə ildir, nəyə görə yaşamasam, mən də... Uşaqlarımdır. Düzdür, uşaq evindədir. Ha, bəli, mən biz yerləşdirmişik, gedirsən, uşaqlarımı götürəcəm, öz öhdəliyimi götürəcəm. Özüm nəzarət. Öz öhdəliyimi. Nə ilə baxırsan? Nə ilə baxırsan? Xoş gəlin xanım, bir dənə söz deyə Daxma kimi yarım, bir dəqiqə də buraxma. İşləyir zəhməti ilə balalarının da yanına gedir, Xoş, bilirsən. Bir dənə söz deyə bilər. Balaların yanına mən də çıxandan bəri bir nə qədər gedmişəm ora. Gütməni sən də, mənim yanımda olmaq İndi bir dənə söz, deyir ya işləməkdir. Mən nə ilə işlədiyimi düzün danış, nəyə görə də mənə atırsan, geçsən, onu da düzün deyir. Nəyə görə atıram? Nəyə geçsən, hamısı bir-bir deyərəm. Yox, deyə daha sübutdan, sübut qoyda. Bir dəqiqə, xayiş edirəm. Bircə dəqiqə, Sehran bəy. Sehran bəy, bir dəqiqə deyən, ay kişi. Ay kişi, ay kişi. Bəstirində. Qadınlardan əlimizi çəkir. Bir dəqiqə icazə verirsiniz, Sehran bəy. Bir dəqiqə icazə verirsiniz, Sehran bəy. Bura bax. Mən ondan heç nə istəmirəm. Ay qız. Bir dəqiqə də. Ay oğlum, həbsxanada neçə il yatdın? Bir yarımda. İl yarımda səni buraxmadı. Sənə yemək də gətirdi. Səni çıxanda da qarşıladı, bərabər yaşadız. Problemi özündə axtar. Bir qadın ayrılırsa sizdən, qadının haqqında... Nəsə, ağzınıza gələni danışmayın. Ağzıma gələni... O evdə sənin körpələrin, sabah sənin körpənin qapısını döyəndə, qızının qapısı döyüləndə anası soruşulacaq.
Təhqir etməyin. Bu qadına bax gör, bu qadın sənin... Təhqir eləmirəm, yox, xoş qadın. İstəmir de sən. Yox, o demirəm. Ayrıca, istəyirsən. O demirəm. Xeyr. Barışmaq, bir yerdə yaşamaq. Uşaqlarım da özüm də işləyirəm, Allah'a şükür. Nə işləyirsən, harada qalsan, o demirəm də bilər. Ay, qardaş. Sənə nə? Boşanmaq, necə yana? Xoşqədəm xanım, hər gün, hər gün bu insanın nə var? Saxlayıydın da yanında, gəlmişdi də, qarşılamışdı və səni. Saxlayıydın, saxlayıydın, niyə qaçırdın, niyə qaçırdın bugün? Zülfiyyə xanım, siz onun üstünə naxaq gəlirsiniz, amma mənim də nikah haqqında bu keçən xatırlamalarda mən onun müzakirəsində olmuşam. O burada uşaqlarını atıb gedəndə dedi ki, həyat yoldaşım həmişə mənə dəstək olubdur. Mən dedim, indi niyə atırsan, dedi, o həbsxanadadır, o mənə dəstək. Xeyr, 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 o dedi ki, mən bəli, o dedi, mənim həyat yoldaşım, bir dəqiqə, Emrah xanım, icazə versin. Hətta bu belişdən çıxanda bunu kiminlə gördüyümü də özüm görmüşdüm, heç kəs mənə deyil. Kiminlə görə bilərsin, məni buradan gezləm aparıb. Bir məhsusun haqqı. Heç sən də uşağına sahib çıxan da özlən. Aparıb hamısını töymüşün sığınacaq. Ayıl, Nurxan, icazə verirsin. Ey, Nurxan, hara qaçmışam? Hara qaçmışam? Sənə qədər burada olmuşam. Pulu qazanırdı, harada qazanırdı. Bir dəqiqə. Çörək pulu. Bir dəqiqə. Ey, Nurxan, icazə verirsiniz. Xayiş edirəm, bir dənə sakitçik. Yaxşısa. Deməli, Bikə bizim studiyamıza gəldi. Uşaqlarını atmaq üçün yox. Xoşqədəm xanım, mənə kömək edin. Mənim həyat yoldaşım həbsxanadadır, mən onun da yanına getməliyəm, çünki o həmişə mənə dəstək verib, həmişə mənim yanımda olub. Mən həyat yoldaşıma bu uşaqlarla tək başına, heç olmasa uşaq evinə qoyum uşaqlarım, onların da yanına gedim, 4 uşaq idi. Balalarımın da yanına gedim, ərimin də yanına gedim, sonra həyat yoldaşım çıxanda biz birləşək. İşləyək, şəraitimizi düzəldək, balalarımı gətirək. Bunlar hamısı bir faktdır. Və sən bunu da elədi kişi qızı kimi. Mən yerləşdirdim, daim əlaqə saxlayıram ki, bu uşaqlarının yanına gəlirmi? Deyirlər, bəli, daim uşaqları inandı. Əri də özü etiraf elədi ki, mənim yanıma belə bir dəqiqə olmadı ki, bir gün olmadı ki, gəlməsin. Daim həyat yoldaşım yanıma gəldi. Bikə dediyi sözlərin hamısını tutdu və elədi. Əri çıxanda həbsxanadan da getdi, qarşıladı. Qarşıladı mı səni? Bəli, bəli. Düzdür? Verdiyi kimi bir qadın olaraq sözünü tutdu. Amma bir kişi evə içkili gəlirsə və bu içki elə bir zəhrimardı ki, onu içəndə insan unudur elədiklərin, hərəkətlərin və kim mən durub bunlara barış desəm, bu içib bu qızı öldürsə, kim ona cavab verəcək? Mən onu eləyə bilmərəm. Ona görə əzizim, barışmaq istəyirsən. Bir söz deyə bilərəm. Xoşqədəm xanım, illahda dediyinə görə mən onunla barışamam, qorx. Xoşqədəm xanım, əziz, Bikədən bu dəqiqə nə istəyirsən? Ailəsini bərq eləm. Uşaqlarını istəyir, nə istəyir ki? Yox, uşaqları yer bəllidir. Uşaqları gedib görə bilər rahatça. Ailəmi təzizdən qalır. O xanım sənə yaşamaq istəmir. O xanım sənə... Yaxşı, yaşamaq istəmirsə, niyə boşanmırsınız? Rəsmi müraciət eləyin, boşanmırsınız. Təhqir etmirəm. Mən təzə işə düzəlmişəm. Mən qadın təhqirin... Təzə işə girmişəm, ona görə yəni... Yəni boşanmazsınız, hə? Hala gedim işsizliyə. Mən neçə ildə bunu zibil eşmişəm, plasma salabanı yoxmuşam, arabası saxlamışam, ailəmə sahib. Bəs o içkini nədən içirsən? Çünki həyatda gördüyüm zərbələri almışam, ona görə. İçkini çörəyə verməlisin, sən niyə içirsən? Çörəyə vermişəm, qazana bilmirsən, amma bu zaman ne içirsən? Mən həyətə çıxan kimi olmaz. Mən səndən bir qardaşım qayb edir. Bir kəlmə soruşun ki, qalır bir dəqiqə. Əziz həbsdən olmamışdan Zibilxana, amma ailəsini saxlayırdı. Ailəsini saxlayırdı. Necə oldu ki, indi əziz çıxıb gəlibdi, deyirdi, həyat yoldaşım gəlsin, biz birləşək, 4 dənə uşaq gətirib, ey dünyaya əzizdə. İndi işləmir də, bu insan məndən əl çəkmir. Oturub tünlü günü yanında. Ne tərə çıxmır? Hansı obyektdən işləyirəm? Bir dənə evin pulunu verə bilmir bu insan. Çünki bir dənə evin 15-20 mat... İşləyəm, hamıda zəbirləyəm. Əcəli, bütün gücünü sən mənim yanımda otursan, əyəmə atıram, sənə oturam, oturursan. Mənim söhbətim evimdə düşən məllim, babadır, işsizliyi. Bir dəqiqə. Pul qazanmaqdan düşüb qızını da alayacaq. Bir kək kifayət qədər baxımlı birisidir. Allahın da olsun, sübut deyiləm. Deyil, kifayət qədər baxımlıdır.
Sadece olarak. O çok böyle son dert giyinip ne olur. Değil, olsa bir kez oradan oraya kaçır, buradan buraya kaçır. Gelsin, kaçsın, gelsin, erzesini versin. Resmi kayda da boşansın. Bu adam da bizimki boşanıbdır. Ama Aziz, sana oğlum bir şey deyim. Eğer o kadın hakkında mənfi şeyler fikirləşirsən sən, və tezden onu necə qəbul edəcəksən? Adım mən de onu deyirəm da. Uzaq dursun da. Bu sözü mənə deyirsən, mənimle uzaq dursun. Yok, ben ona hiç demirəm. Hanım, Allah'ın üzere. Mən buna deyirəm ki, gel ailəmizi... Vaxtım yoxdur, digər mevzulara keçməliyəm. Bir kez qalx ayağa kızım. Qəbul edirsən, bak tapdım, getirdim. İsteyirsən. Xeyr. Uşaqlarını da görə bilərsən heç bir. Nə vaxt istəyirsən görə bilərəm. Mən yəni qarşısına onun işimizdə oturub tələb edə bilərəm. Mən onun oturmaram xoş qadınlarım. Çünki dünənlərim o məni gecə saat. Kim sənə məsləhət edirəm. Boş ver. Bikə sənlə yaşamaq istəmir. Bikənin çox güman ki 100% qoy mənim qayçılasın mənim fikrimi. Bikə yaraşıqlı bir xanım. Bikə artıq səni xahiş edir. Bikə artıq səni sevmir mənim qardaşım. Sən bu da bizim ağsaqqalımız. Həyatında olan şey deyirəm də amma. Bikə səni sevmir əziz. Sən o 4 balanla ünsiyyətdə olmaq hüququn var. Onları da istəsən mən sənə kömək eləyə bilərəm. Bikə sən Bikə layiq olduğunu sübut etirə bilməmsən. Baxın, bu qədər. Əzizin məncə səhvləri var, onu öz yerində. Amma mənə elə gəlir ki, bir ki artıq öz həyatını özü qurur, özü də yaşayır, özü də pis yaşamır da. Mən o demək istəyirdim sadəcə ki, rahat bir həyatı var. Bəli, rahat bir həyatı var. Bax, bunu sən bil, Əziz, onun öz həyatı var. Elnurə xanım, siz nə danışırsınız? Ay, mən bir gördüyümü deyirəm. Siz nəyi görmüşsünüz? Siz nəyi görmüşsünüz? Gördüyünüzün açıqlamasını verir də xanım burada. Mən anamla yaşayıram bir yerdə. Qardaş kimi məsləhət, Əziz, bir məsləhət edirəm sənə, xanımı rahat bıraq, özün də əsəbləşdirmə özünü, xanımı rahat bıraq, özün üçün yenidən bir həyat qurmağa çalış. Elnurə xanımın gördüyünü açıqlama gətirsin, bir deyək, xarş edirəm bir kəh, Elnurə xanım deyir ki, mən kanaldan çanda, telekanaldan gördüm, nə gördü, qoy onu bir kəh açıqlama gətirsin. Mən gezinəm gəlmişdi bura, şikayət üçün. Elə oldu ki, şəxsiyyəti yox idi yanında, ona görə qəbul eləmədilər. Bir yerdə, onunla bir yerdə. Bəli, onunla tutmuşam. Onu görüb başlamışam. Babək kimi danışır, Babəkin filmindəki nitqi söylüyür. Amma filmdən həyat başqa deyil. Burada canlı insanların aqibəti həll olur və bunun sonrası var. Bəli, buradan çıxdıqdan sonra var. Ona görə hər kəs danışdığı hər bir fikrin məsuliyyətini dərk etməlidir. Qayçı əlimizdə qalır. Bu belə. İkinci, Həzrət Əlinin çox gözəl bir sözü var. Deyir, elə sirlər var ki, o sirləri qapatmağın özü savabdır. Mən əgər bildiyim şeyləri burada danışsam, bura gələn talelər, müzakirələr zamanı, reytingim möhtəşəm olar, sizə deyim. O ki, mənə bəzən deyirsiniz, ey reyting, şov, onun hamısını yarada bilərəm. Onun biri Cavanşir müəllimi idi, müğənni Cavanşir müəllimin. Nə idi o, deyirdi, kürəkən idi, nə idi? Bu tamaşaçılar hamısı bilir ki, 3 gün orada oturdu. Otağıma gətirdim, baxdım sənətləri, mən hüquqşunasam, yenə deyirəm, gedib hüquq təhsilim olsun deyə yox, sevdiyim bir peşəni, uşaqlıqdan olan ən böyük arzumu gerçəkləşdirmək üçün Bakı Dövlət Universitetini bitirmişsə yox, əldə qayırma, saxta, özəl kontoraları yox. Bəli, yəni gedib onu ona görə oxudum ki, Elmir, mən uşaqlıqdan bu peşəni sevirdim. Bütün müəllimlərim də ham şahiddir ki, mən necə davamiyyətlə getmişəm, hətta dövlət imtihanımı belə necə vermişəm. Bunu hamıya bəllidir. Baxdım sənətdə nəticəni gördüm. Amma yenə fikirləşdim ki, mən necə eləyim mən Cavanşir müəllimlə bunu bəlkə? Birdən qayt dedi ki, siz biliyor musunuz xanım? Mən dedi onun qızı ilə, o sözü deyən kimi uşaqlar şahiddir. Mən dedim, bunu çıxarım. Mən bu məsələni müzakirə etməyəcəyəm. Elə şeylər var ki, dediyim kimi, bax Turanənin həyatı, orada uşaq problemi var idi. Orada yuva yıxılırdı, yuva yıxılmışdı. O başqa şey. Amma bu tamamilə başqaydı. Bir qadının həyatıydı və bir də bir kişi, əgər hətta bir qadınla münasibəti varsa, o gəlib mənim efirimə çıxıb, qadınla münasibətin danışacaqsa, Allah kəsin o kişinin kişiliyini. Getsin, məndən uzaq olsun.
Yani ben indi bura gelen talelerim, bak bunun da, bunun da, hatta Nermin'le bağlı, böyle bugün müzakir elediğim meseleyle bağlı. Öyle şeyler danışaram ki, bütün günü siz beni ister sosyal şebekelerde, isterse de reyting cedvellerinde, onsuz da sen aktarıram yani önde de, ama yine de, yine de daha düşmez de, ama ben bunu etmedim. Etmeyeceğim de. Qoy benim de hakkıma girip kimler ki deyir reyting show. Reyting benim işimdir. Bu kadar. İşimdir. Neticemdir. Ama ne deyirsiniz deyin. Umurumda böyle değil. Allah var. Çünkü her bir insanın ettiğini biri var gösteriş, bir de var Allah'ın gördüğü. Allah görür. O da benim cevabımı istediği kimi versin. Bu kadar. Ama... Ama, ay baba, ben içkinin əleyhinəyəm. Ha, bir şey deyim. Bir insan içer, özünü normal aparar, bunlar ayrı şeylerdir. Ama o içkini içip neçə qadının hayatına qıyan kişiler hakkında bu verilişdə müzakirələr gedir. Bala, bu kadın... Boşanma için ərzəsini versin. Mənim işte böyle Xoşqadam xanım bir söz deyim ki, 3 dəfə bak bölmədə də 28-ci bölmədə şikayetlerim var. 3 dəfə məni ölümcəsinə döyüb. Bir şunun karşısında binanın karşısında döyüb. Gücündən taksi şoförləri alıb ölümcül vəziyyətdə məni bölməyə aparıblar. Dünənki gündə də mənə bütün gücünü zəng edib hədə qorxu gəlib ki, səni öldürəcəm. Neyse kardeş, mən müzakirə istəmirəm. Sən hədə qorxu gəlmişəm, yalan danışmışam. Bir dəqiqə, müzakirə istəmirəm. Dünən saat 1-də sən zəng vurmuşsan. Uşaq dünyaya gətirməsinlərindən belə. Əziz, mən sənə deyirəm. Əziz, bu qadının qanını qan. Boşanmaya ver, həyatını qur başqa qadın. Amma bax yenə də 4-5 uşaq dünyaya gətirməyin ha. Bir dəkin, eğer ayrılsa, aliment məsələsi olsun ki, bu adam yenə gedib 4-5 uşaq dünyaya gətirməsin. Bikə, sən çıxma, bu gedir, sən gəl otur buradan, sən gəl otur buradan, qoy o geçsin.